ve bihi nesta'in innehu khayru nasirin ve mu'in. Ve sallallahu ala seyyidina ve nebiyyina ve alihi tahirin ve lanetullahi ala a'daihim ecmain. Minel an ila liqai yevmiddin nehmaduhu ve nesta'inuhu fil cebire. Bugünkü bəhsimizdə cəbirə dəst namazının barəsindədir. Cəbirə ibarətdir üzdə, bədən üzvlərində dəst namaz əlavında olan yara və onun üstünə çəkilmiş mimaz, dərman və yaxud sarığı. Ona deyirlər cəbirə. Bir adamın dəst namaz üzvində yara ola, çiban ola, ya kəsik ola, onun üzünə məsələn, qan ola təmizləyə bilməyə, ya maz ola təmizləyə bilməyə, ya bağlı ola, o formada dəstəmaz almağa, alınan dəstəmaza deyirlər cəbirə dəstəmaz. Birinci məsələ, mən xanəfi bəzi əzahi cəbirətun. O adamın ki, bəzi dəstəmaz üzvlərində cəbirə ola. Fə in əmkənə nəzəəha. Üfəyin əmkənə nəzəha av isalil mai təhtəha vəcəbə zalik. Əgər o cəbirəni qopartmaq, o sarğını açmaq və suyu onun və yaxud o suyu onun altına yetişdirmək mümkün olsa vəcəbə zalik. Bu vacibdir. Yəni gərək açsın, dəstəmaz alsın ya da ki suyu onu açmadan suyu onun altına yetirsin. Və in ləm yumkinun nəz'u vələli isalul mai. İndi nə onu açıb qopartmaq mümkündür, nə suyu onun altına çatdırmaq mümkündür. Məsəhə ələ zalik. Elə həmin bu sarğının üstünə məsh eləyəcək. Sivan kanə fi məhəllil qusl, əmil məsr. Məsr, fi məhəllil qəsl, əvil məsr. Fərqi yoxdur. İstər yuğulan yerlərdə olsun o, ya məsh olunan yerlərdə olsun. İkinci məsələ, izaləm yumkünül məshü ələl cəbirə. Min cəhətin nəcasə. O zaman ki, cəbirənin üstünə məsh eləmək mümkün olmaya. Buna görə ki, o cəbirə özü də nəcisdir. Yəni, başda ya ayağın üstündə yara var, onu da bağlamsan, o bağladığın sarğı da nəcisdir. Ona görə da əli onun üstündən çəkə bilmirsən, çünki əli çəksən, nəcisə deyəcək. Vəzəə xirqətən fəvqəha və məsəhəli. Bir dənə parça qoyacaq onun üstünə və onun üstündən, parçanın üstündən eləyəcək, məsh eləyəcək. Üçüncü məsələ, İza əzərrəl ma'u bil uzvi, min duni ən yakunə curxun əv qərxun, təyyənə təyəmmüm. Əgər su bədən üzvünə, dəstəmaz üzvünə ziyan eləyir, amma orada nə yara vardır, nə məsələn kəsik vardır. Sadəcə, ümumiyyətlə, hər hansı bir xəstəliyə görə, hansı bir ziyana görəsa, su vurmağa icazə verilmir, vurulanda da ziyan eləyir. Onda təyyənə təyəmmüm, təyəmmüm təyyün olub, təyəmmüm eləməlisən. Və kəza yəcibu təyəmmümü firrəmədilləzi yəzurru bihilma. Ha belədir, təyəmmüm elə belə vacib olur o göz ağrısında xəstəlikdə ki, su ona nə eləyəcək? Ziyan eləyəcək. Dördüncü məsələ, lovqanə maneun ələl bəşərə və la yümkün izalətü, kəlqir və nəhvi. Əgər dərinin üstündə bir mane ola və onu qopartmaq da mümkün olmuyor. Məsələn, qır kimi, kley kimi qopartmaq mümkündür. Yük dəfə bil məshəli, elə məhs eləyəndə yuvanda onun üstünə məhs eləyəcəksən və yuvacaqsan kifayət eləyəcək. Beşinci məsələ, İza irtəfə uzru sahibi cəbirə. Cəbirə sahibinin, yəni o adam ki, cəbirə dəstəmaz alır, onun üzri götürüldü. Yəni, yarası yaxşı oldu, sarğını açmaq mümkün oldu, nəcasəti təmizləmək mümkün oldu. La yəcvə əlihi iadətül əməl. Əməli təkrar eləmək ona vacib deyil. Elə vəzifəsi cəbirə dəstəmaz almaq imiş, ona da uyğun alıb əməl eləyib. Yəcuzu li sahibil cəbirə ən yüsəlli əvvələl vəqt məliyəsi min zəvalil uzr ilə axir. O cəbirə sahibi ki, yəni o adam ki, dəstəmazı cəbirə ilə alacaq, deməli, cəbirə dəstəmazı alacaq, o vaxtın axırına qədər elə bu üzrün qalacağını bilən halda nə edəcək? Elə əvvəl vaxtında namazını qıla biləcək. Yəni, namazın əvvəl vaxtında cəbirə dəstəmazını alıb namaz qıla bilər. Bu şərtlə ki, bilək ki, mənim bu üzrüm hələ namazın axır vaxtına qədər də davam
eləyəcəyi. Və mə ədəmi fələhvətü ət-təxir. Əgər axır vaxta sağalmağından və bu yaranın yaxşı olmağından, bu sarğının açılmağından məyus olmasa, yəni o adam ki, məyusdur ki, bu gün axşama qədər bu düzəlməyəcək və əvvəl vaxtda namazı qıla bilər. Amma bu adam məyus deyilsə, ehtimal verirsə, axıra qədər bu şey qalmayacaq və açıb təzədən yuva bilərəm və dəst namaz ala bilərəm, ehtiyat odur ki, neynəsin? Təxirə salsın namazını. Ka, axırda, əgər mümkün olsa, adi halda olmasa, yenə cəbiri ilə neynəsin? Namazı qılsın. Və sallallahu əla seyyidina və nəbiyyina və alihi tahirin.